Milletvekili Tahir Kerimli ile bir telefon bağlantımız olacak. Bizi hatta gözlüyor artık deyirler. Tahir Bey, salam, sabahınız xeyir. Salam, sabahınız xeyir. Sabahınız xeyir. Məmur vətəndaş münasibətlərində bəzən problem yaranır. Elə bugün bu haqda danışırıq. Xüsusən yerlərdə vətəndaşlar müraciət zamanı kobudluqla qarşılaşırlar və şikayətlənirlər. Belə məsələlər necə aradan qaldırılmalıdır sizcə? Təşəkkür edirəm. Tamamilə haqlısınız. Doğrudan da belə inersiyayla sanki belə deyək, Sovet dövründən qalma ənənələr davam edir, münasibət davam edir. Belə bu çox ağrıdıcı bir məsələdir. Vətəndaşlar, həqiqətən məmur öz başlanğılarından çox şikayət edirlər. Bilirsiniz, hər şeydən əvvəl qarşındakın gərəksən, vətəndaş hesab edərsən, onun dərdinə qalasan, onun deməli ağrılarını yaşayasan, onu başa düşəsən, yoxsa sən başından edəsən və ya nəsə hansısa bir maddi bir nəsə olmasan, niyə edəsən, bu olmayanda vətəndaşla pis rəftar edəsən və yaxud özü yüngül aparasan, bu əlbəttə ki, dövlətimizə də ziyandır. Vətəndaşlarımıza da ziyandır. Ümumiyyətlə, sosial mövcud çox zorlayan bir məsələ olur. Tahir bəy, necə düşünürsünüz? Dövlət qulluqçuları seçilərkən onların psixoloji vəziyyəti, ünsiyyət qurma məsələləri, bütün bunlara yoxlanılmalıdırmı, nəzarət olunmalıdırmı əvvəlcədən? Bilirsiniz, indi dövlət qulluğu haqqında deyək ki, müsabiqələr keçiləndə, bilirsiniz, müsabiqə mərhələsi də var. Yəni ki, bu zaman onların davranışları götür-qoy olunur, amma əlbəttə ki, bu kifayət deyil. Bu özü də çox ciddi bir məsələdir ki, bu bir növ həm də təcrübədə bir vərdişə çevrilir, yəni bu münasibət. Mən indi hesab edirəm ki, hər bir halda əlbəttə ki, o, əgər bu müsabiqə varsa və ilk növbədə, deməli, təsdiq eləməkdən əvvəl, elə müsabiqəni ikinci mənələ yox, elə birinci mənələdə keçirmək lazımdır və görsən yararlıqsa, bu vətəndaşla işləyə bilərsə, bunun qabiliyyəti varsa, bu vətəndaşlardan nəzakətli ola bilərsə, dövlətə fayda gətirərsə və həmin halda sən onu testə bırax, yəni onun elmi keyfiyyətlərin yoxlar. Yəni mən önə çəkilməlidir ki, onun o şəxsi bu xarakterləri, davranış qaydaları, etika və digər məsələlərə rəftarı. Yəni bu, mən elə düşünürəm ki, əlbəttə ki, bunu hər bir halda və ola bilər ki, xüsusilə dövlət qulluğu var və yaxud dövlət qulluğuna cənab təyinatlar, seçimlər olur. Həmin halda da mən düşünürəm ki, hər bir halda bu namizədin irəli sürən şəxs, yaxud namizədiyi irəli sürülən şəxslər, onlar bunun üçün məsuliyyət daşımalıdırlar. O irəli sürülən şəxsin bu kimi keyfiyyətləri yoxlanılmalıdır. Bəs siz necə düşünürsünüz? Cəzalarla bu neqativləri, vətəndaş məmur arasındakı münasibətlərdə olan neqativləri aradan qaldırma olar ya yox? Yoxsa başqa bir yol var? Mən açığını bildirirəm. Əgər bu cür ki, qaydada gedir, bu mümkün deyil. Nə vaxta kimi ki, subyektiv istəklər, subyektiv təyinatlar, subyektiv vəzifəyə qoyulma amilləri, objektiv vəziyyətdən yuxarı olur, kimlərsə hansısa şəxsi münasibətlərə görə qadr seçim edir və s. Bu düzəlməyi çox çətindir. Yəni, ona görə də mən hesab edirəm ki, bu kompleks islahatların tərkib hissəsi olmalıdır. O cümlədən qadr islahatlarında və yaxud deyək ki, seçicilərdə bütün bunlar bu keyfiyyətdə nəzərə almalıdır. Yəni, ictimai nəzarət o dərəcədə güclü olmalıdır, təsirli olmalıdır ki, bu ictimai nəzarətin təzqiqi, pressingi altında ümumiyyətlə cürət edib qeyri-etik davranış nümayiş elətdirən şəxslər vəzifələrə təyin olunmasınlar, yəni bu yuxarı vəzifələrə çəkilməsinlər və s. Tamamilə razıyam. Təşəkkür edirəm. Millət vəkili Tahir Kərimli idi bizimlə telefon bağlantısında.